Salam. Bu günləri online keçirilən Azərbaycan dili say bölməsindən testin izahını verəcəyəm. Keçdik. Birinci sual. Hansı cümlədə say işlənmişdir? Baxın, D variantında mənim bu barədə məlumatım azdır. Nə qədərdir azdır? Az saydın, xəbər yerində işlənib. 2-də saylara aid cədvəli tamamlayın. Yazılışı, deyilişi fərqlənir. 15 minlərlə fərqlənir. N, M kimi olur. Minlərlə minlərlə olur. İkincisindədir, sətirdən sətrə keçirilmir. 4, 1 saatdən ibarət sözü keçirdə bilmərəm. 2, orada da 1 saati yazıb keçirdə bilmərəm. Demək, mən burada sətirdən sətrə keçirilməyən söz qoymalıyam. Yazılışı və deyilişi fərqlənmir. 50 fərqlənmir, milyon fərqlənmir. Yazılışı, deyilişi fərqlənməyən söz qoymalıyam. Burada yadından çıxdı demək, yəni burada da fərqlənən söz qoymalıyam nöqtələrin yerinə. Cavab C-dir. 9, 9 olur, fərqlənir. İkincisində sətirdən sətrə keçirilməyən o, tuz, onu yazıb tuzu sətirdən sətrə keçirdə bilmərəm. Yazılışı deyişi fərqlənmir 7. Biz bilirik ki, ç, ç, t, t, p, p, q, q fərqlənir. Yerdə qalan samitlər qoşa gələndə fərqlənmir. Keçən üçüncü suala, hansı cümlədə qeyri-müəyyən miqdar sayı ilə isimlər arasında numerativ söz işlədilə bilər? Qeyri-müəyyən miqdar sayı ilə isimdirsə, biz təxmini sayı axtarmalıyıq. O da B-də, sənə bu işdə 6-7 köməkçi lazımdır. 6-7 təxmini saydı, biz təxmini sayı ilə isimlər arasında numerativ söz 6-7 nəfər köməkçi lazımdır demək olur. Dördüncü sual, 10-cuların yaxşı oxuması hamını sevindirir cümləsində 10-cular sözünün qrammatik xüsusiyyəti ilə bağlı səhvi tap. 10-cuların oxuması, 10-cuların yəlik aldı. Çünki baxın, burada oxumasında mənsubiyyət var. B-dəsə deyir ki, ikinci şəxsin təkini bildirən mənsubiyyət şəkilsi işlənib, bu səhvdir. Çünki yəlik alıydı. 5-də cümlələrdən birində say ismin yerində işlənmişdir. Y-yə baxın, ismin yerində işlənib, yəni isimləşmədir. 1000 milyondan çox kiçikdir. 1000 saydı, milyon da saydı. Biz bilirik ki, saydan sonra isim gəlməlidir. Baxın, isim gəlməyib. Gəlməyibsə, demək isimləşib. 1000 milyondan çox kiçikdir. Nə? Nədən? Deyə bilərsiniz, neçədən çox kiçikdir. Neçədən desəz belə, neçədən sayın sualı yoxdur. Neçə sayın sualı var. Neçədən deyirsə, artıq dandan artırmışıq. Bu sualda dəyişiklik eləmişik də. Demək, bu isimləşib. Əslində, nədən olmalıdır? Yəni, neçədən desəz də, dandan qoşulan sayın sualı yoxdur. Altıncı sual. Hansı cümlədəki say həm mənsubiyyət, həm hal şəkilçi qəbul edib? C-yə baxın, uşaqlardan ikisinin valideyni iclasa gəlməmişdir. İki saydı. S-si-susi mənsubiyyət şəkilçidir. N bitişdiricidir. Bu in yəlik aldı. 7. Sıra saylarının yazılışında səhvə yol verilmişdir. 20-ci əsr. Biz bilirik ki, Rum rəqəmi ilə yazılanda şəkilçi yazılmaz. Bir ona görə səhvdir. Üçüncü cərgə, ıncı şəkilçi pütöv yazılmır, cı-cı-cı-cı şəklində yazılır. Üç ona görə səhvdir. Doqquzuncu bina, burada da ıncının qısaldırmışı cı yazılmalıdır. Bu, nısın yazıb. Ona görə doqquzda səhvdir. Yəni, bu səhvdir. 8. Saylarla bağlı düzgün fikri müəyyən edin. Düzgün fikir Y-dədir. Sıra saylarından sonra gələn isimlər cəm şəkilçi qəbul edə bilər. Bəli, 10-cu sinif də deyərik, 10-cu siniflər də deyərik. 9. Sıra saylarına aid düzgün fikirlər hansıdır? 2-də əsasən neçənci sualına cavab verir? Doğrudur, sıra sayın sualı neçənci və hansıdır? 4-də kökü saitlə bitən saylara ıncı şəkilçi qoşulduqda şəkilçinin ilk saiti düşür. Bəli, 2 saat yanaşı gəlir, ı düşür, nızı qalır. Məsələn, 3-cü, yox, 3 yox, 2 deyək. 2-ci sözün kökü i saiti ilə bitdi, onda 2 i yanaşı gəlində nızı olur. 5-də də sıra saylarından sonra gələn isimlər bəzən cəm şəkilçi qəbul edə bilir. Bəli, yuxarıdakı sualda var idi. 10. Hansılarda numerativ söz düzgün işlədilməyib? 2-də 5 göz cədvəl yox, 5 göz otaq deyərik, cədvəl yox. Bir qoşun söz yox, bir qoşun adam olar, bu səhvdir. Bir sürü səbəb yox, bir sıra səbəb olar, bir sürü yox. Sürü ümumiyyətlə heyvana aiddir, bir sürü qoyun olar. 11. Hansı cümlələrdə rəqəmlə yazılmış say sözlə yazılarsa mənsubiyyət şəkilçi əlavə olunur? 2-də biz ayın 5-inə qədər işləri qutarmalıyıq. Ayın 5-i, ayın yəlik aldı. 5-i yəlikdən sonra mənsubiyyət gəlməlidir. Deməli, 5-inə qədər 5-i mənsubiyyət olmalıdır. Burada isə mənsubiyyət, yəni işlənə bilərdi də.
2-də, bir də 4-də uşaqların ikisində, burada belə deyir, uşaqların ikisində idman paltarı yox idi. Baxın, ikisində uşaqların yəlikdirsə, biz bilirik ki, yəlikdən sonra mənsubiyyət gəlir. Deməli, ikisində s-s-s-s burada mənsubiyyət olur. 12. Tələffüz forması düzgün verilməmiş sözlərin sırasını müəyyən edin. 2-də mükalimə A uzanır. Uzanırsa qoşa nöqtə olmalıdır. Burada qoşa nöqtəsi yoxdur. Demək, tələffüz düzgün deyil. İdeologiyada da E, İ-yə keçməlidir. Yəni, burada ideologiya olmalıdır. Yəni, bu ona görə səhvdir. 3-də çox ciddi L-ı D kimi olmalıdır. İnformasiya, o da A kimi olmalıdır. Bu ona görə səhvdir. Mülkiyyətdə Y-nın biri düşür, 4 səhvdir. Burada da səhvdir, yəni M kimi olur. 13. Güllünün inadkarlığı birləşməsindəki əsas tərəflə bağlı düzgün fikri müəyyən edin. Əsas tərəfim ikinci tərəfdir. İnadkarlığı bir sifətdən düzəlmişdir. Bəli, ən sonuncu leksikə baxırıq. Baxın, lıq leksik şəkilçidə ən sonuncu. Lıq inadkar sifətindən yaranıb. Kökə baxmıram, ha? Çünki iki leksik şəkilçi varsa ən sonuncuya baxıram. İnadkarlıq inadkar sifətindən yaranıb. Bir doğrudur. Adlı haldadır. Bəli, doğrudur. Çünki güllünün yəlikdir, inadkarlığı mənsubiyyətdir. Mənsubiyyətdə heç bir şəkilçi yoxdur. Sırf mənsubiyyət varsa bu adlı hal sayılır. 5-də də 3-cü şəxsin təkinə mənsubiyyət şəkilçisi qəbul edib. Bəli, ı mənsubiyyətdir. 14. Bir sözünün fərqli qrammatik mənada işləndiyi nümunəni müəyyən edin. Orada hamısında bir var və hamısında ədat kimi işlənib. Bircə C-də bir cüt aslan kimi vuruşaq qoşa, burada say kimi işlənib. 15 və sonuncu sualımız. Saitin səhv verildiyi nümunəni müəyyən edin. Saitin səhv verildiyi. Baxırıq 2-də uşaqların hamısı sözündə M ilə S-nin arasında I yoxdur. Saiti səhv verib. Yəni 2 səhvdir. Xronologiya O A kimi olmalıdır. Burada O saitdir. Ona görə səhvdir. Uşaq anlayanda sözündə anlayanda olur. A, I kimi tələffüz olunur, ona görə səhvdir. Yəni, başqalarında, başqa sözlərdə səhvliyi olsa da, orada samitdə səhvliyi var, şərtdə isə saitin səhv verildiyini istəyir. Belə, bu qədər asandı. Sağ olun.